keçmiş deputat, siyasetçi, yazıcı, professor. Mətbuat Hüseynbala müəllimi indi belə təqdim edir. Əvvəllər media ilə ünsiyyətdən yayınmayan Mir Ələmov son vaxtlar jurnalistlərin zənglərinə cavab vermir. Tabiq deputatın mətbuat işçilərlə haqq salamı kəsməsinə isə 2021-ci ilin aprelində ictimailəşdirilən qalmaqallı video görüntü səbəb olub. O zaman həmin video görüntünü uclan tutma bütün Kiyevlər tirajlamışdı. Hətta Hüseynbala müəllimlə dostluq edənlər belə. Bu da keçmiş deputatın jurnalistlərdən inciməsinə səbəb olub. Və o, indi medianın zənglərinə ya cavab vermir, ya da çox nadir hallarda telefonu açır. Xatırlayırsınızsa, 2021-ci ilin aprelində əvvəlcə sosial şəbəkələrdə, ardınca isə elektron Kiyevlər yayılan bir neçə saniyəlik video görüntüdə Hüseynbala Mir Ələmovun əlini otağa girən qadının arxasına toxundurduğu əks olunmuşdu. İddialara görə, həmin video o zaman onun kafedra müdürü kimi çalışdığı Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Elmi Şurasının onlayn iclası zamanı çəkilib. Əlbəttə ki, özünün xəbəri olmadan. O zaman sosial mediada keçmiş deputatın bu qeyri-etik hərəkəti cinsi qısnama kimi qiymətləndirilmiş və görüntülər böyük qalmaqala səbəb olmuşdu. Bəs bu yaxınlarda 77 yaşını qeyd edən Hüseynbala Mir Ələmov indi haralardadır, o hazırda təqaüdçü eks-deputat kimi yüksək pensiya ilə təmin olunur. Artıq gələcək seçkilərdə iştirak etməyi düşünmədiyini deyən Mir Ələmov kimi açıqlamasında özünü tamamilə bədii yaradıcılığa həsr etdiyini bildirib. Eks-deputat eyni zamanda biznes sahəsində fəaliyyətini davam etdirir. Onu son vaxtlar arada bir Şıx çimərliyindəki 1001 gecə istirahət məkanında dincələn görürlər deyilənə görə bu məkan elə sabiq deputatın özünündür.